Samsung inverter 6 kiloqramlıq bataryandır. Baraban görürsünüz sıradan çıxıb. Və bunun səbəbi odur ki, ağır artılıb, ağır çəkir və qapı rezinin baraban oxdan çıxaraq qapı rezinin də yeyib və gördüyünüz kimi bakın ətrafında belə kəsib. İnşallah bak tikiləcək, baraban dəyişiləcək, pasimiklər yeniləcək və əvvəlki vəziyyətinə qayıdacaq. Bunun ən çox səbəbi, yenə deyirəm, ağır çəki, yəni ağır atmaq. Yəni çəkisindən çox olan yükü batariyana yüklədikdə belə fəsadlar olur. Görürsünüz baraban nə qədər əyilib. Bunu dəyişəcək inşallah. Olacaq əvvəlki kimi. Yəni belə olur, göstərim sizə. Baxın, kristalina budur. Bu düz başqa barabandır, yəni prinsip eynidir. Ağır çəki atıldıqda barabanı saxlayan bu üç qulaq belə qırılır və bu vəziyyət alınır. Görürsünüz baraban nə qədər əyilib. Bunu dəyişəcək inşallah. Olacaq əvvəlki kimi. Yəni belə olur, göstərim sizə. Baxın, kristalina budur. Bu düz başqa barabandır, yəni prinsip eynidir. Ağır çəki atıldıqda barabanı saxlayan bu üç qulaq belə qırılır və bu vəziyyət alınır. Made in USA. Deməli, Samsung paltaryanı kristalina qırılıb, görürsünüz. Bu vəziyyətdə yenisi ilə əvəz olunacaq. Və işimizdə ən keyfiyyətli məhsullardan istifadə edirik. Amerika yağı, podşilnik və salniklər üçün 300 dərəcə temperatura dözümlü. Görürsünüz. Deməli, bakın kəsilən hissələrin görürüz, bərpa elədik. Payka elədik, hamısını yapışdırdıq. Həm çöldən, həm də içəri tərəfdən ki, su bıraxmasın. Üstündən də germetika vuracaq ki, daha etibarlı olsun. Yəni, belə iş görürük. Təmiz və keyfiyyətli iş. Budur, artıq kristalinanı da yenilədik. Kristalinasını da yerləşdirdik barabanın.